Salam əziz tələbələr və hörmətli izləyicilər, hər birinizi buradan salamlayıram. Bu günlərim növbəti onlayn dərsimizdə mən Aqrar Sahənin İqtisadiyyatı Kafedrasının asistenti Babayeva Səmaya sizinlə olacağım. Mövzumuza başlamamışdan əvvəl istərdim ki, onlayn dərslərin həyata keçirilməsində bu cür gözəl şəraiti yaratdığına görə hörmətli rektorumuz İbrahim müəllimə öz dərin təşəkkürümü bildirəm və eyni zamanda əməyə keçən bütün əməkdaşlara öz dərin minnətdarlığımı bildirirəm. Bu günlərin bizim dərsimiz Beynəlxalq İqtisadi Münasibətlər fənnindən olacaqdır. Mövzumuzun adı Beynəlxalq İqtisadi Münasibətlər Sistemində Kapitalın Beynəlxalq Hərəkətidir. Mövzumuza keçməmişdən əvvəl istərdim həmişəki olduğu kimi mövzumuzun planlarına nəzər salaq. Mövzumuz 4 plandan ibarətdir. Mövzumuzun birinci planı kapital hərəkətinin mahiyyəti, beynəlxalq kapital hərəkətinin formaları, xaricə kapital qoyuluşu və Azərbaycan iqtisadiyyatına investisiya qoyuluşundan ibarətdir. Hər bir mövzuda olduğu kimi mövzumuzu hazırlamaq üçün müəyyən ədəbiyyat siyahılarından istifadə olunmuşdur ki, həmin ədəbiyyat siyahılarından, məsələn, Ələkbərovun, Vəliyevin, Məmmədovun Beynəlxalq İqtisadi Münasibətlər kitabı dərsliyindən və başqa Kərimov, Orucovun Dünya İqtisadiyyatı adlı dərsliklərindən istifadə olunmuşdur. Bununla yanaşı bir çox saytlardan, məsələn, Dövlət Statistika Komitəsinin saytından, Dünya İnvestisiya saytından maraqlı məlumatlar əldə olunmuşdur. İndi isə istərdim ki, keçək mövzumuza. Bilirik ki, beynəlxalq iqtisadi münasibətlər sisteminin əsas inkişaf amillərindən biri kapitalın ixracı, onun beynəlxalq hərəkəti çıxış edir. Belə ki, beynəlxalq iqtisadi münasibətlər sistemində beynəlxalq ticarət, elmi-texniki məhsullarla beynəlxalq mübadilə kimi formaları, valyuta-maliyyə aspektləri ilə müşahidə olunur. Hətta işçilərin beynəlxalq miqrasiyası zamanı belə əmək haqqı köçürmələri baş verir. Bütün bunlar göstərir ki, kapitalın beynəlxalq hərəkəti beynəlxalq iqtisadi münasibətlərin həm inkişaf şərti, həm də bu inkişafın nəticəsidir. Müasir dövrdə kapitalın beynəlxalq hərəkətindən kapital ixracının bütün formalarına beynəlxalq iqtisadi münasibətlərin bir forması kimi yanaşmamaq mümkün deyildir. Çünki kapital ixracının bütün formaları əmtə ixracı və ödəyimin artım tempi ilə üstələyir. Hər hansı bir iqtisadi prosesi, o cümlədən də kapitalın beynəlxalq hərəkətini bir iqtisadi proses kimi xarakterizə etməzdən əvvəl istərdim ki, onun təkamül yoluna nəzər salaq. Nə vaxt başlamışdır kapitalın beynəlxalq hərəkəti? Bu sualımıza cavab vermək üçün onu qeyd etmək istərdim ki, kapitalın beynəlxalq hərəkəti, beynəlxalq ticarət, işçilərin beynəlxalq miqrasiyasına nisbətən geç formalaşmışdır. Çünki kapitalın beynəlxalq hərəkətinin, kapital ixracının baş verməsi üçün ölkələrin kifayət qədər kapital yığımı prosesi, kapital yığımı ehtiyatına malik olmalıdır ki, ölkələr kapital ixracı prosesini həyata keçirsin. Kapital ixracının yaranması mərhələsi ölkələrin kapital yığımı ehtiyatı başa çatdıqdan sonra, yəni 17-ci, 18-ci əsrlərdən başlamış, 19-cu əsrin sonlarına qədər davam eləmişdi. Bu mərhələdə kapital ixracı daha məhdud obyektiv xarakter daşımağa başlamışdır və kapitalın ixracı yalnız bir istiqamətdə, müstəmləkələrdən metropoliyalara doğru hərəkət eləməyə başlamışdır. Və ikinci mərhələ isə kapital ixracı mərhələsi olmuşdur ki, kapital ixracı mərhələsi isə 19-cu əsrin sonlarından 20-ci əsrin ortalarına qədər davam etmişdir. Bu mərhələdə kapital ixracı həm sənayeci inkişaf etmiş ölkələrlə, həm də sənayeci inkişaf etmiş ölkələrlə inkişaf etməkdə olan ölkələr arasında həyata keçirilməyə başlamışdır. Və bu mərhələdə kapitalın ixracı daha tipik və xarakterik təzahür almağa başlamışdır. Kapital ixracı dedikdə nə nəzərdə tuturuq? Kapital ixracı dedikdə kapitalın bir hissəsinin ölkənin milli dövriyyəsindən çıxarılması və daha yüksək mənfəət əldə edilməsi üçün
əmtə və ya pul əldə edilməsi formasında digər ölkələrin istehsal prosesinə və dövriyyəsinə daxil edilməsi nəzərdə tutulur. Lakin müasir devirdə yalnız kapitalın ixracı prosesindən danışmaq mümkün deyildir. Müasir devirdə, yəni 20-ci əsrin 50-ci illərindən indiyə qədər olan devir kapitalın beynəlxalq hərəkəti dövrü adlanır ki, burada bu bir sıra səbəblərlə bağlıdır. Məsələn, bunun başlıca səbəbləri kimi nəyi göstərə bilərik? Artıq burada kapitalın hərəkəti həm inkişaf etmiş ölkələrlə, həm də inkişaf etməkdə olan ölkələr arasında həyata keçirilməyə başlamışdır. Eyni zamanda ölkələr kapitalın həm ithalatçısı və həm də ixracatçısına çevrilmişdilər və kapitalın hərəkəti öz sahibinə sahibkarlıq mənfəəti, dividendlər və faizlər şəklində geri qayıtmasına səbəb olmuşdur. Deməli, kapitalın beynəlxalq hərəkəti dedikdə, dünya təsərrüfatının müxtəlif ölkələri arasında kapital sahiblərinə əlavə gəlir gətirən kapitalın hərəkəti prosesidir. Və sual oluna bilər, kapital nədir? Kapital istehsal amillərindən biridir. O, maddi nimətlərin istehsalı üçün zəruri olan əmtə, pul və digər formalarda istehsala yönəldilən vasitədir. Kapital gəlir gətirmək qabiliyyəti olan hər bir şeydir və əmtə xidmətlərinin istehsalı üçün insanların yaratdığı resurslardır. Kapital izafi dəyərdir, yəni dəyər öz-özlüyündə artan dəyərdir. Kapital fiziki və hüquqi şəxsin xalis aktivlərinin məcmusu, yəni öhdəlikləri çıxılmaqla ümumi aktivlərinin məcmusudur. Eyni zamanda investorun, yaxud digər payçıların, şirkətin, müəssisənin aktivində öhdəliklərə çıxılmaqla pul ifadəsində payıdır. Sual oluna bilər. Bəs görürsən, bütün ölkələr mi kapitalın ixracı prosesini həyata keçirirlər? Yəni, bu suala belə cavab vermək istərdim ki, kapitalın ixracı prosesini bütün ölkələr həyata keçirmirlər. O ölkələr həyata keçirir ki, onlarda kapital artıqlığı imkanı olsun. Və kapital ixracı bundan başqa bir sıra səbəblərlə də bağlıdır. Slaydımıza nəzər yetirsək, görərik ki, ölkədə kapital ixracının başlıca səbəbi kimi, ölkədə kapital artıqlığı imkanı, eyni zamanda dünya təsərrüfatının müxtəlif hissələrində kapitala tələb və təklifin üst-üstə düşməməsi, yerli bazarın inhizarlaşması imkanlarının mövcudluğu, ölkələr arasında əmtə vahidinə çəkilən məcmu xərclərin müxtəlifliyi, əmək haqqı səviyyəsinin və xam malın ucuz olması, ölkədə bərqərar olmuş sabit siyasi vəziyyət digər əlverişli şəraitin olması, ayrı-ayrı ölkələrdə bazarların müqayisəli üstünlük prinsiplərindən ibarətdir. Bəs görəsən, kapital ixracını həyata keçirməyə subyektləri sövq edən amillər hansılardır? Yəni, onlar kapital ixracını həyata keçirərkən nələri əldə edirlər? Kapital ixracını həyata keçirən subyektlər əlavə gəlirlər əldə edirlər. Daha sonra digər subyektlər üzərində nəzarəti ələ keçirirlər. Əmtə axınları qarşısına yönəldilən proteksionist tədbirlər aradan qaldırılır. Daha sonra xarici filialların yaradılması ilə istehsal sirləri qorunur. Eyni zamanda yeni texnologiyaların əldə edilməsi, bacarığı öyrənilir. İstehsalın yeni satış bazarlarına yaxınlaşdırılması, vergi ödəmələrinə müəyyən qənayətlərin edilməsi və eyni zamanda ətraf mühitin çəkilməsinə xərclərin azaldılmasından ibarətdir. Eyni zamanda kapital ixracını həyata keçirən ölkələr də yəni müəyyən üstünlüklər əldə edirlər. Kapital ixracını həyata keçirən ölkələr əsas məqsədi yeni və köhnə texnologiyaların inkişaf etdirilməsi imkanını əldə etməkdir. Daha sonra əlavə valyuta resurslarının cəlb edilməsidir, elmi texniki potensialın genişləndirilməsi və əlavə iş yerlərinin yaradılmasından ibarətdir. Kapitalın beynəlxalq hərəkətində müəyyən göstəricilərlə xarakterizə olunur. Hansı ki, bunlar nisbi göstəricilər, mütləq göstəricilər və digər göstəriciləri misal göstərə bilərik. Mütləq göstəricilər dedikdə nəyi nəzərdə tuturuq? Məsələn, ölkədə kapitalın ixrac saldosu, kapitalın ixrac saldosu, xarici kapitallı müəssisələrin sayı və s. nəzərdə tuturuq. Mütləq göstəricilər dedikdə isə mütləq göstəricilər kimi kapitalın ixrac əmsalı, kapitalın ixrac əmsalı, xarici kapitalların ölkə daxili kapitala ehtiyacını əks etdirən göstəricilərlə xarakterizə olunur. Kapitalın ixrac əmsalını tapmaq üçün
Kİ də bərabərdir xarici kapitalın ölkə üdeyiminə nisbətinin 100%-ını tapırıq. Kapitalın ixrac əmsalını tapmaq üçün isə KİX bərabərdir ixrac edilən kapitalın ölkə üdeyiminə nisbətinin 100%-ını tapırıq. Bir də xarici kapitallı müəssisələrin, yəni ölkə daxili kapitala ehtiyacını əks etdirən göstəricidir ki, bunu da tapmaq üçün KY bərabərdir. XK bölünsün, TK vurulsun 100%-ə. Burada KY ehtiyac əmsalıdır. XK xarici kapitalların sayı, TK isə ölkə daxili kapitallara ehtiyaca nisbətini əks etdirən göstəricidir. Və kapitalın beynəlxalq hərəkətinə iki qrup faktorlar təsir göstərir. Birinci iqtisadi xarakterli amillər, digəri isə siyasi xarakterli amillərdir. İqtisadi xarakterli amillər dedikdə nəyi nəzərdə tuturuq? İstehsalın inkişafı və iqtisadi artım tempinin dəstəklənməsi, həm dünya iqtisadiyyatında, həm də ölkənin ayrı-ayrı hissələrində elmi-texniki inqilabın təsiri və dünya xidmət bazarının inkişafı nəticəsində baş verən köklü struktur dəyişikliklər, beynəlxalq əmək bölgüsünün dərinləşməsi, daha sonra dünya iqtisadiyyatının transmilləşməsinin artımı, istehsalın beynəlmiləşməsinin artımı və inteqrasiya proseslərinin inkişafı, beynəlxalq iqtisadi münasibətlərin bütün formalarının aktiv inkişafından ibarətdir. Kapitalın beynəlxalq hərəkətinə təsir göstərən siyasi xarakterli amillər dedikdə isə kapitalın idxalının və ixracının liberallaşdırılması, yəni xüsusi iqtisadi zonaların, offshore zonaların və s. yaradılması nəzərdə tutulur. Xüsusi iqtisadi zona dedikdə, uşaqlar, deməli, sahibkarlığın inkişafı, investisiyaların cəlb olunması, məşğulluğun səviyyəsinin artırılması məqsədi ilə ölkədə müəyyən zona yaradılır ki, həmin orada vergi, gömrük, bir sıra sosial-iqtisadi güzəşlər tətbiq edilir. Və müəyyən ölkələr də məqsədindən asılı olaraq xüsusi iqtisadi zonaların müəyyən növlərini yaradırlar ki, hansı ki xüsusi azad zonalar, offshore zonalar və s. misal göstərə bilərik. Daha sonra siyasi xarakterli amillərin ikincisi kimi, üçüncü dünya ölkələrinin sənayeləşdirmə siyasətinin həyata keçirilməsi daxildir. Daha sonra üçüncü iqtisadi islahatların həyata keçirilməsi və məşğulluq səviyyəsinin hər tərəfli dəstəklənməsindən ibarətdir. Dünyada hərəkətdə olan kapital öz mülkiyyət formasına görə iki yerə bölünür. Şəxsi kapital və rəsmi kapital. Rəsmi kapital dedikdə, yəni dövlət kapitalı və beynəlxalq təşkilatlar vəsaitlərindən verilən kapitallar nəzərdə tutulur. Bu kapital dövlət büdcəsinin, beynəlxalq hökumət təşkilatlarının, ən son anda vergi ödəyicilərinin vəsaiti olduğundan, onların xaricdə yerləşdirilməsi və xaricdən qəbul edilməsi dövlət orqanlarının razılığı ilə həyata keçirilir. Rəsmi kapitalın mənbəyi dövlət kapitalı olan rəsmi kapitala, məsələn, dövlətlərin bir-birinə verdiyi borçlar, dövlət tərəfindən verilən qrantlar, yardımlar və s. misal göstərmək olar. Amma beynəlxalq hökumət təşkilatlar tərəfindən verilən vəsaitlər dedikdə isə Beynəlxalq Valyuta Fondu, BMT tərəfindən verilən kapitalları misal göstərmək olar. Şəxsi kapital dedikdə nəyi nəzərdə tuturuq? Şəxsi kapital dedikdə firmaların, şəxsi əmanətçilərin, korporasiyaların özlərinin şəxsi vəsaitləri hesabına qoyduqları kapital nəzərdə tutulur. Və bu kapitalın özünün xaricə hərəkəti və xaricdən qəbul edilməsi onların özlərinin razılığı əsasında aparılır. Lakin buna baxmayaraq onların şəxsi kapitalın hərəkəti daim dövlətin nəzarəti altında olur. Şəxsi kapitallara nəyə göstərə bilərik? Məsələn, xaricə kapital qoyuluşunu, ticarət kreditlərinin verilməsi və s. misal göstərə bilərik. Daha sonra kapitalın beynəlxalq hərəkətinin quruluşuna görə iki yerə bölünür. Sahibkarlıq kapitalı və suda kapitalına bölünür. Sahibkarlıq kapitalı nədir? Sahibkarlıq kapitalı mənfəət əldə etmək üçün birbaşa dolayısı yolu ilə istehsala yönəldilən kapital nəzərdə tutulur. Sahibkarlıq kapitalı qismində bilavasitə olaraq özəl kapitallardan da istifadə olunur, lakin dövlət də müəyyən məqsədlərinə çatmaq
üçün bu kapitallardan istifadə edir. Suda kapitalı nədir? Suda kapitalı isə faiz formasında mənfəət əldə etmək üçün borç verilən kapital nəzərdə tutulur. Suda kapitalı qismində isə mənbəyi dövlət vəsaitləri olan rəsmi kapitaldan istifadə olunur. Kapitalın beynəlxalq hərəkəti dedik öz quruluşuna görə 2 yerə bölündü. Sahibkarlıq kapitalı və borc kapitalına. Sahibkarlıq kapitalı isə özü bölünür 2 yerə. Birbaşa xarici investisiyalar, portfel investisiyaları, borc kapitalı isə borçlar və kreditlər, bank depozitləri və digər maliyyə institutlarının hesablarında olan vəsaitlər. Kapitalın beynəlxalq hərəkətində sahibkarlıq kapitalının özünə məxsus xüsusi yeri vardır. Belə ki, sahibkarlıq kapitalının həyata keçirilməsindəki əsas məqsəd nədən ibarətdir? Birinci, sahibkarlıq kapitalının əsas məqsədi ondan ibarətdir ki, o xaricdə istehsal prosesini təşkil etmək və bu prosesdə iştirak etmək istəyir. Daha sonra xaricdə təşkil olunmuş istehsal prosesinin uzun müddətli xarakter kəsb etməsi, digər dövlətin ərazisində ümumilikdə müəssisəyə və onun bir hissəsinə sahib olmaqdan ibarətdir. Sahibkarlıq kapitalının ən geniş yayılmış formalarından biri birbaşa xarici investisiyalardır. Birbaşa xarici investisiya dedikdə ixracatçı ölkə tərəfindən ixalatçı ölkənin ərazisində istehsalın təşkili və idarə edilməsi üçün uzun müddətli xaricə kapital qoyuluşu nəzərdə tutulur. Və birbaşa xarici investisiyanı həyata keçirərkən investor çalışır ki, kapitalını elə bir müəssisə, elə bir obyektə yerləşdirsin ki, onun risk səviyyəsi olduqca aşağı səviyyədə olsun və həmin müəssisədə uzun müddətli istehsal prosesini təşkil edə bilsin. Daha sonra başqa bir məqsədi birbaşa investor tərəfindən xarici müəssisədə əldə edilmiş gəlirin, mənfəətin həmin müəssisəyə reinvestisiya edilməsindən ibarətdir. Reinvestisiya dedikdə nəyi nəzərdə tuturuq uşaqlar? Reinvestisiya dedikdə deməli kapitalın investorun mənfəətinə uyğun olan hissəsinin müəssisədə saxlanılması və yenidən investisiya şəklində yatırılması nəzərdə tutulur. Daha sonra birbaşa xarici investisiyanın həyata keçirilməsinin digər başlıca səbəblərindən biri isə baş firma və onun xarici müəssisələri arasında şirkət daxili kapital köçürmələrindən ibarətdir. Birbaşa xarici investisiyanın özü də iki formada olur. Biri kapital, digəri isə qeyri-material formada. Kapital formada dedikdə birbaşa xarici investisiyalara səhimləri, reinvestisiya edilmiş gəlirləri və s. misal göstərmək olar. Amma qeyri-material formada dedikdə qeyri-maliyyə, qeyri-istehsal, mülkiyyət hüquqlarından lisenziya əsasında istifadə edilməsi nəzərdə tutulur. Birbaşa xarici investisiyaların xaricə çıxışı 3 formada həyata keçirilir. Xarici filialların və qız şirkətlərinin yaradılması, firmaların beynəlxalq qovuşması və birləşməsi yolu ilə strateji alyansların yaradılması yolundan ibarətdir. Xarici filialların və qız şirkətlərinin yaradılması ənənəvi yol hesab olunur. Yəni, burada filiallar özü hüquqi şəxs olmur, onların şəxsə balansı olmur, onlar ana şirkətdən balanslaşdırırlar. Amma qız şirkətlər dedikdə isə onların özləri hüquqi şəxs olur, şəxsi balansları olur. Firmaların beynəlxalq qovuşması və birləşməsi yolu dedikdə isə burada birləşən və qovuşan firmaların öz milliliyini itirir. Daha sonra strateji alyansların yaradılması yolu dedikdə isə strateji alyanslar daha çox elm tutumlu sahələrə yönəldilmişdir. Strateji alyanslarda firmaların birinin digəri üzərində nəzarət hüququ olmur. Yəni onlar qısa müddətli hər hansı bir layihəni həyata keçirmək üçün qısa müddətli müqavilələr bağlayırlar. Üçüncüsü isə onu deyə bilərik ki, strateji alyansların yaradılması əsasən ən çox informasiya texnologiyaları, avtomobil qayırma, əczaçılıq və digər sahələrdə istifadə olunur. Ümumiyyətlə, birbaşa xarici investisiyalar
Birbaşa xarici investisiyalar sahibkarlıq kapitalının ən geniş yayılmış formalarından biridir. Deməli, dedik onun əsas məqsədi riskləri diversifikasiya etməklə, xaricdə müəssisədə istehsal prosesini təşkil etmək və daha çox gəlir mənfəət əldə etməkdən ibarətdir. Bu baxımdan o xarici ticarət ilə müəyyən oxşar və fərqli cəhətləri meydana çıxır. Belə ki, xarici ticarətin də əsas məqsədi xaricdə ticarət satışını həyata keçirməklə ölkəyə mənfəət gətirməkdən ibarətdir. Bəs görəsən bunların fərqli cəhətləri nədən ibarətdir? Belə ki, birbaşa xarici investisiyalar xarici istehsal prosesini təşkil etmək, xaricdə istehsal prosesini yalnız əmtə formasında deyil, həm əmtə, həm maliyyə və digər formalarda təşkil edirlər, amma xarici ticarət yalnız əmtə formasında həyata keçirilir. İkinci səbəb kimi onu göstərə bilərik ki, birbaşa xarici investisiyalarda investor öz hüququnu əlindən vermir və qoyulmuş mülkiyyət üzərindən dəfələrlə gəlir mənfəət əldə edir. Amma əmtə ixracı zamanı isə satıcı öz hüququnu yalnız bir dəfə məhsulun satışı zamanı satıcıdan alıcıya keçir, yalnız bircə dəfən gəlir əldə edir. Amma bundan başqa onların müəyyən oxşar cəhətləri də vardır. Məsələn, oxşar cəhətləri kimi biz nəyi göstərə bilərik? Oxşar cəhətlər kimi onlar hər ikisinin məqsədi mənfəət əldə etməkdir. Hər ikisi ümumi hərəkət verici amillərə malikdirlər. Məsələn, birbaşa xarici investisiya qoyuluşu zamanı da, xarici ticarətin həyata keçirilməsi zamanı da onlar çalışırlar ixalatçı ölkənin daxili bazarı, partnyor ölkələrin coğrafi yaxınlığı kimi məsələləri diqqət mərkəzinə alsınlar. Daha sonra hər ikisinin aparıcı subyektləri transmilli şirkətlərdir. Birbaşa xarici investisiya əmtə ixracını, əmtə ixracı isə birbaşa xarici investisiyaları stimullaşdırır. Bundan başqa birbaşa xarici investisiyaların ölkə iqtisadiyyatına müsbət təsirləri ilə yanaşı mənfi təsirləri də vardır. İstərdim ilk öncə sizə müsbət təsirlərini qeyd edim. Müsbət təsirləri dedikdə, transmilli şirkətlərin, qız şirkətlərinin və filiallarının yaradılması ölkədə məşğulluq səviyyəsinin məhsuldarlığın artmasına gətirir. Çıxarır. Və eyni zamanda birbaşa xarici investisiyalar texnologiyaların idarə etmə, marketing bacarıqlarının ötürülməsinə şərait yaradır. Birbaşa xarici investisiyalar ixrac bazarına çıxışı genişləndirir. Belə ki, transmilli şirkətlərin digər dövlətlərin daxili bazarına əmtə ixracı kanalı kimi aktiv sürətdə nüfuz edir və transmilli şirkətlər filiallarının tam zərərlərini ödəmək qabiliyyətinə malikdirlər. Əgər filiallardan hər hansı biri qeyri-rentabildirsə, onda gəlirlər repatriasiya edilir və deməli kapital qoyuluşları əldə edilmiş mənfəət hesabına özünü doğruldur. Amma mənfi cəhətləri də vardır. Məsələn, mənfi cəhətləri dedikdə nəyi nəzərdə tutarıq? İlk öncə yerli şirkətlər və filiallar üzərində nəzarətin itirilməsi və bu zaman o xarici şirkətlərin nəzarəti altına keçir. Daha sonra qeyri-ədalətli təsir nəticəsində yerli şirkətlərin daxili bazardan çıxarılması, birbaşa xarici investisiyalar, əgər filiallardan hər hansı biri iri həcimli ithal tələb edirsə, o zaman onların tədiyə balansına, ithalatçı ölkənin tədiyə balansına mənfi təsir göstərə bilər. Və uzun müddətli perspektivdə birbaşa xarici investisiyaların dəyəri bahalaşa bilər. Birbaşa xarici investisiyaların daha çox inkişaf etmiş ölkələrdə yayılmışdır, lakin son illər birbaşa xarici investisiya axınında müəyyən inkişaf etmiş ölkələrdə birbaşa xarici investisiya axınında müəyyən azalmalar müşahidə olunmuş və inkişaf etməkdə olan ölkələrdə isə payında müəyyən artımlar müşahidə olunmuşdur. Əgər monitora diqqət yetirsək, görərik ki, 2018-ci ildə Dünya İnvestisiya Fondunun verdiyi məlumata əsasən, 2018-ci ildə ümumilikdə dünyada birbaşa xarici investisiyaların axınında 13% azalma müşahidə olunmuşdur. Yəni, 1,5 trilyon dollardan 1,3 trilyon dollara bərabər olmuşdur.
olmuştu. Birbaşa xarici investisiya axını ümumilikdə inkişaf etmiş ölkələrə nəzər salsaq görərik ki, 27% azalma baş vermiş. 557 milyard ABŞ dolları məbləğində olmuşdur. İnkişaf etməkdə olan ölkələrdə isə 2% artım baş verərək 706 milyard ABŞ dolları məbləğində olmuşdur. Və bundan başqa Avropaya birbaşa xarici investisiyalar axınında 172 milyard dollara qədər azalma baş vermişdir. Birləşmiş Krallıqlar axınında 36% azalaraq 64 milyard dollara çatmışdır. ABŞ-da birbaşa xarici investisiyalar 9% azalaraq 252 milyard dollara bərabər olmuşdur. Avstraliya xarici investisiyalar axınında isə 43% artım baş verərək 60 milyard dollara bərabər olmuşdur. Bundan başqa Afrikaya birbaşa xarici investisiya daxil olmalarında müəyyən artımlar baş vermişdir. Belə ki, 2018-ci ildə Afrikaya 11% investisiya axını baş verərək 46 milyard ABŞ dollarına bərabər olmuşdur. Xüsusilə də Şimali Afrikada xarici investisiyalarda 7% artım baş verərək 14 milyard dollara gəlib çatmışdır. Görsək ki, Misirdə müəyyən investisiyalar axınında müəyyən azalmalar baş verməsinə baxmayaraq, Misir yenə də investisiyaların ən böyük alıcısı olaraq qalır. Xüsusilə də Mərakeşdə maliyyə və avtomobil sektoruna yönəldilən böyük sərmayələr fonunda 36% artım baş verərək 3,6 milyard dollara gəlib çatmışdır. Cənubi Amerikada birbaşa xarici investisiyalar 2 dəfədən çox artaraq 5,3 milyard dollara bərabər olmuşdur və birbaşa xarici investisiyalar axınında regionun ən sürətlə böyüyən bölgəsi olan Şərqi Afrikada isə 9 milyard ABŞ dolları məbləğində olaraq sabit qalmışdır. Daha sonra onu deyək ki, ümumilikdə dünyada yaradılan xüsusi iqtisadi zonalar birbaşa xarici investisiyaların cəlb olunması üçün ən əlverişli şəraitlər, üsullardan biridir. Yəni, dünyada 130 dövlətdən çox 3500 xüsusi iqtisadi zona vardır ki, təkcə Afrikanın payına təxminən 237 xüsusi iqtisadi zona düşür ki, bunda qitənin ən 3 böyük iqtisadiyyatı olan Nigeriya, Cənubi Afrika və Misirdə cəmlənmişdi ki və bu da gələcəkdə birbaşa xarici investisiyaların Afrikada aya daha çox axını olacağını göstərir. Afrikaya birbaşa xarici investisiya axınında slaydımıza nəzər salsaq görərik ki, ilk öncə Fransa dayanır, amma buna baxmayaraq 2013-cü ildən bəri Hollandiya, Birləşmiş Ştatlar, Birləşmiş Krallıqlar və Çin əsas investor olaraq qalır. Cənubi Şərqi Asiya ölkələrinə gəldikdə isə görərik ki, Cənubi Şərqi Asiya ölkələrində 2018-ci ildə 4% artaraq, xüsusilə də iqtisadiyyatı çox yaxşı inkişaf edən Çində 4% artaraq 139 milyard dollara gəlib çatmışdır və Çində xarici investorlar hesabına 2018-ci ildə 60 mindən çox yeni şirkət təsis edilmişdir. Hong Kong'a axınlar əsasən xidmət sektoru əməliyyatlarında 4% artaraq 116 milyard ABŞ dollarına bərabər olmuşdur. Cənubi Şərqi Asiya regionuna gəldikdə isə görərik ki, 3% artım baş verərək 149 milyard ABŞ dollarının civarında məskunlaşmışdır və burada böyümə əsasən Singapur, Vietnam, Taylanda qoyulmuş güclü sərmayə hesabına baş vermişdir. Malayziya və Filippində isə birbaşa xarici investisiya axınında müəyyən azalmalar müşahidə olunmuşdur. Daha sonra Cənubi Asiya regionuna nəzər salsaq görərik ki, burada Cənubi Asiya regionunda birbaşa xarici investisiyaların axınında 3,5% artım baş verərək 54 milyard dollara gəlib çatmışdır. Subregionun ən böyük alıcısı olan Hindistanda isə investisiya, istehsal, rabitə, maliyyə xidmətləri üzrə
sahələrə daha çox qoyulmuş və birbaşa xarici investisiyalar axınında Hindistanda 6% artaraq 42 milyard ABŞ dollarına gəlib çatmışdır. Bangladeş və Şrilankiyada axınlar 2018-ci ildə birbaşa xarici investisiya axınları sürətlənmiş 1,6 trilyon dollardan 3,6 milyard dollara gəlib çatmışdır. Dünya investisiya hesabatına əsasən 2019-a görə birbaşa xarici investisiya axını 2018-ci ildə Latin Amerikası və Karib dənizi hövzələrində 6% azalaraq 147 milyard ABŞ dollarına çatmışdır. Azalmanın ən başlıca səbəbləri kimi isə Braziliya və Kolumbiya az investisiya qoyulması hesabından baş vermişdir. Daha sonra əgər slaydımıza nəzər salsaq, görərik ki, Braziliyada kəskin investisiya axınlarının azalması səbəbindən ölkəyə 61 milyard ABŞ dolları məbləğində investisiya qoyulmuşdur. Mərkəzi Amerikada axınlar 43 milyard dollar səviyyəsindən gəlib çatmışdır. Meksikada mövcud xarici filialların yenidən investisiya qoyulması hesabına ölkədə investisiya yatırımları artaraq 32 milyard dollar məbləğində qalmışdır. Slaydımıza nəzər salsaq, görərik ki, inkişaf etmiş ölkələrdə birbaşa xarici investisiya axınlarının ən böyük alıcısı 10 ölkə verilmişdir ki, yəni idxalatçısı olan 10 ölkə verilmişdir ki, bunlardan birinci yerdə Amerika Birləşmiş Ştatları, daha sonra Hollandiya, Birləşmiş Krallıqlar, Avstraliya, İspaniya, Kanada, Fransa, Germaniya, İtaliya, İsrail olur. Daha sonra inkişaf etmiş ölkələr içərisində birbaşa xarici investisiyaların investoru olan 10 ölkə öz qeydinə almışdır ki, bunlardan da Yaponiyadır, Fransadır, Germaniyadır, Hollandiyadır, Kanadadır, Birləşmiş Krallıqlardır, İspaniyadır, İsveçrədir, İtaliyadır və İsveçdir. Daha sonra birbaşa xarici investisiya axınında müəyyən dəyişikliklər baş vermişdir. Belə ki, əvvəllər inkişaf etmiş ölkələrə yönələn birbaşa xarici investisiyaların son illər axın tendensiyalarında müəyyən dəyişikliklər baş vermiş və zəif inkişaf etmiş olan ölkələrə belə birbaşa xarici investisiyalar axınları baş vermişdir. 2017-ci ilin payızından bərpa olunan investisiya axınları 24 milyard ABŞ dolları məbləğindədir. Müəyyən olunmuşdur ki, bunlardan da ilk beşlikdə Bangladeş, Myanmar, Efiopiya, Kamboya və Mozambik dayanır. Daha sonra inkişaf etməkdə olan ölkələr içərisində birbaşa xarici investisiyaların ilk alıcısı olan, investisiyaların ən yaxşı alıcısı olan 5 ölkə dayanmışdır ki, bunlardan Qazaxıstan, Efiopiya, Mongoliya və Türkmənistan, Azərbaycanı misal göstərmək olar. Daha sonra bu xarici ölkələrə birbaşa xarici investisiyalar axınları barədə məlumatdır. İndi isə istərdim ki, sahibkarlıq kapitalının digər forması olan portfel investisiyalar haqqında sizə məlumat verim. Nədir portfel investisiyalar? Portfel investisiyalar ölkələrin öz kapitalını xarici ölkələrin qiymətli kağızları üzərinə yatırmasıdır və onun məqsədi həmin xarici ölkələrdə elə qiymətli kağızlara yatırmalıdır ki, onun risk səviyyəsi aşağı olsun və daha çox gəlir əldə etsin. Birbaşa xarici investisiyaların əsasən özəl sahibkarlığa əsaslanır, lakin dövlətlər də tez-tez xarici qiymətli kağızlar da əldə edirlər. Portfel investisiyaların həcmi beynəlxalq sazişlərin imzalanması anında mövcud olan cari bazar qiymətləri əsasında hesablanır. Portfel investisiyalarda birbaşa xarici investisiyalar kimi əvvəllər daha çox inkişaf etmiş ölkələrə yönəlinirdi. Bunun əsasən 90% demək olar ki, inkişaf etmiş ölkələrdə idi. Bunun əsas başlıca səbəbi kimi qiymətli kağızlar üzrə milli qanunvericiliyin daha aydın olması, bazar infrastrukturunun daha yaxşı inkişaf etmiş olması, müqavilə öhdəliklərinin yerinə yetirilməsinin lazımı zəmanətlərinin olması, milli qiymətli kağızların yüksək likvidliyini misal göstərə bilərik. Lakin son illər, bayaq qeyd elədiyimiz kimi dünyada birbaşa xarici investisiya axınında müəyyən azalmalar
qeydə alınmış və portfel investisiyaların əhəmiyyəti sürətli dərəcədə artmışdır. Portfel investisiyaların artımının ən başlıca səbəbi kimi onların likvidliyi, daha sürətlə nəqd pula çevrilmə qabiliyyəti olmuşdur. Lakin bunun mənfi cəhət, portfel investisiyaların mənfi cəhətləri də vardır ki, onun ən əsas mənfi cəhətlərindən biri portfel investisiyaların qısa müddətli olması və bütün dünya ölkələri arasında daha tez hərəkət etdiyindən dünya ölkələrində maliyyə böhranının yaranmasına gətirib çıxarır. Mən istərdim ki, monitora diqqət yetirək və portfel investisiyaların dünyada sürətli, əhəmiyyətli artımının ən başlıca səbəblərini öyrənək. Portfel investisiyalarının əhəmiyyətli artımının başlıca səbəbləri kimi maliyyə bazarlarının qloballaşması və liberallaşması maliyyə kapitalının daha az xərclə, daha az ad hərəkətinə şərait yaratmışdır. Əksər inkişaf etməkdə olan bazarlarda makroiqtisadi vəziyyətin yaxşılaşması bu ölkələrdə portfel investisiya yatırımlarının inkişaf etmiş ölkələrə nisbətən daha sürətlə artımına gətirib çıxarmışdır. Dünya üzrə əlverişli makroiqtisadi vəziyyət faiz dərəcələrinin aşağı düşməsinə və beynəlxalq maliyyə bazarlarının likvidliyinin güclənməsinə şərait yaratmışdır. Yığımların institusionallaşması və aktivlərin peşəkar sürətdə idarə edilməsi səviyyəsinin artımı maliyyə sazişlərinin əməliyyat xərclərinin aşağı düşməsi ilə nəticələnmişdir. Kommunikasiya və informasiya texnologiyaları sferasında əhəmiyyətli tərəqqi xarici ölkələrə və şirkətlərə iri həcmli informasiyanı daha operativ sürətdə həyata keçirməyə, ötürməyə imkan yaratmışdır. Dedi ki, birbaşa ümumiyyətlə kapitalın beynəlxalq hərəkətinin ən geniş yayılmış formalarından olan sahibkarlıq kapitalının iki formasını biz bugün öyrəndik. Birbaşa xarici investisiyalar və portfel investisiyalar. Lakin birbaşa xarici investisiyalarla portfel investisiyalarının həyata keçirilməsində müəyyən fərqliliklər vardır. Məsələn, birbaşa xarici investisiyaların ixracının əsas məqsədli nədən ibarətdir? Bəyək qeyd elədiyimiz kimi xarici ölkələr üzərində müəssisəyə nəzarət etmək. Amma portfel investisiyalar yüksək mənfəət əldə etmək üçün həyata keçirirlər. İkinci səbəb onu deyə bilərik ki, birbaşa xarici investisiyalar səhimlərinin 25%-dan az olmayan hissəsinə nəzarət etmək hüququ əldə edirlər. Amma portfel investisiyalar isə 25%-dan az olan hissəsinə, hətta inkişaf etmiş ölkələrdə bu 10%-ə qədər olan hissəsində müəyyənləşir. Daha sonra onu qeyd edə bilərik ki, birbaşa xarici investisiyaların gəlir forması, sahibkarlıq mənfəəti dividendlər, portfel investisiyaların gəlir forması isə dividendlər və faizlər şəklində müəyyənləşmişdir. Və sahibkarlıq kapitalının müasir tendensiyalarını istərdim ki, aşağıdakı şəkildə fikrimizi yekunlaşdıraq. Deməli, sahibkarlıq kapitalının müasir tendensiyalarına aşağıdakıları aid etmək olar. Birinci, kapital ixracının dinamikası bir qayda olaraq əmtə və xidmət ixracının dinamikasının dünya ödəyiminin artım tempini əhəmiyyətli dərəcədə üstələyir. Firmaların beynəlxalq birləşmələrinin və alınmalarının sayı artır. Onu qeyd etmək istərdim ki, əvvəllər dünyada kapitalın beynəlxalq hərəkətinin əsas subyektləri kimi sığorta şirkətləri, banklar, transmilli şirkətlər və s. iştirak edirdi. Lakin son 10 illikdə bankların sayının azalması tendensiyası və transmilli şirkətlərin sayının çoxalması tendensiyası müşahidə edilməkdədir və bu baxımdan onu deyə bilərik ki, xarici investisiyaların əsas subyekti kimi transmilli şirkətlərin rolunun artımı. Bundan başqa xarici investisiyaların yatırılmasında sahəvi strukturunda da müəyyən dəyişikliklər baş vermişdir. Belə ki, əvvəllər emal edici sənayiyə, ticarət sahələrinə daha çox investisiya yatırılırdısa, indi emal edici sənayiyə və ticarətdən elm tutumlu sahələrə və xidmət sferasına investisiya axınları
yönelmiştir. Daha sonra xarici investisiyaların coğrafi strukturunda da değişiklikler baş vermişti. Yani bayaqlarım da ayrı-ayrı ülkeler üzrə nəzər salsaq, gördük ki, inkişaf etmiş ülkelerde payı azalmış ve inkişaf etmekte olan ülkelerde xarici investisiyaların həcmi artımı müşahidə olunmuşdur. Daha sonra onu deyə bilərik ki, Cənub-Şərqi Asiya, Latın Amerikası ülkelerine kapital ixracı artmış ve keçid iqtisadiyyatı ülkelerinde de xarici investisiya axınlarının artımı müşahidə edilmişdir. Sahibkarlıq kapitalın beynəlxalq hərəkətinin digər forması isə dünya borç kapitalıdır. Dünya borç kapitalının quruluşu haqqında gəlin tanış olaq. Dünya borç kapitalı nədir? Dünya borç kapitalı dünya təsərrüfatının ölkələri arasında borç kapitalının akumulyasiyası ve yeniden bölgüsü sistemini həyata keçirir. Onun özü iki hissədən ibarətdir. Dünya kredit bazarı ve dünya maliyyə bazarı. Dünya kredit bazarı müddət, geri qaytarma, faiz ödənmə şərtləri əsasında kapitalın hərəkətinin həyata keçirildiyi dünya borç kapitalı bazarının xüsusi segmentidir. Bu bazar iki alt segmentdən ibarətdir ki, dünya pul bazarından və dünya kapital bazarından ibarətdir. Onların özləri də müəyyən xüsusiyyətlərə malikdirlər. Dünya maliyyə bazarı bəs nədir? Dünya maliyyə bazarı dedikdə, qiymətli kağızların və digər maliyyə öhdəliklərinin emisiya edildiyi, alış-satışının həyata keçirildiyi dünya borç kapitalı bazarının xüsusi bir segmentidir. Buna görə də bəzən dünya maliyyə bazarını dünya qiymətli kağızlar bazarı da adlandırırlar. İndi isə istərdim ki, kapitalın, dünyada hərəkətdə olan kapitalın müddətinə görə bölmələrinə nəzər salaq. Kapital öz müddətinə görə qısa müddətli, orta müddətli və uzun müddətli olurlar. Qısa müddətli kapitallar dedikdə bir il, il yarım müddətinə verilən kreditlər nəzərdə tutulur və bunlar qoyulan kapitallar nəzərdə tutulur və bunlara ticarət kreditləri misal göstərmək olar. Orta müddətli və uzun müddətli kapitallar dedikdə isə 5 ildən uzun müddətə verilən kapitallar nəzərdə tutulur. Tutulur ki, bunlara da uzun müddətli birbaşa xarici investisiyalar, portfel investisiyaları, dünya borç kreditlərinin verilməsi, dövlət borç kreditlərinin verilməsi və s. nəzərdə tutulur. İndi isə istərdim ki, Azərbaycan iqtisadiyyatına nəzər salaq. Azərbaycan, bayaqlarım da qeyd etdiyimiz kimi, öz əlverişli şəraiti, iqlimi, sabit siyasi vəziyyəti ilə birbaşa xarici investisiyaların cəlb olunması üçün əlverişli ölkələrdən biridir. Lakin Azərbaycan iqtisadiyyatına nəzər salsaq görərik ki, Azərbaycanda kapital qoyuluşu 1991-93 üçüncü illərdə mövcud olan sabit siyasi vəziyyətlə əlaqədar olaraq heç bir kapital qoyuluşu olmamışdır. 1994-cü ildə əsrin müqaviləsinin bağlanması ilə əlaqədar olaraq dünyanın bir çox şirkətləri ölkəmizə kapital birbaşa xarici investisiya qoyuluşlarını, kapital qoyuluşlarını həyata keçirmişdilər. Lakin son illər atılan ən mütərəqqi adımlardan biri ondan ibarətdir ki, əvvəllər neft-qaz sektoruna qoyulan investisiyaların daha çox qoyulurdusa, son illər qeyri-neft sektoruna qoyulan birbaşa xarici investisiyaların artımında böyük müşahidələr olunmuşdur, artımlar müşahidə olunmuşdur. Və Azərbaycanın da qarşıya qoyduğu ən ümdə hədəflərdən biri, hətta strateji yol xəritəsinin birinci hədəf indikatorlarından olaraq qeyri-neft sektoruna qoyulan birbaşa xarici investisiyanın ÜDM'in 4%-nə bərabər olmasından ibarətdir. Əgər slaydımıza nəzər salsaq, görərik ki, burada müxtəlif ölkələrdən qeyri-neft sektoruna birbaşa xarici investisiyalar yatırılmışdı ki, məsələn, Türkiyədir, Niderlanddır, Rusiyadır, Böyük Britaniyadır, Birləşmiş Ərəb Əmirlikləridir, İsveçrədir, ABŞ-dır. Amma 2016-cı ildən bəri qeyri-neft sektoruna yatırılan birbaşa xarici investisiya 1,7 milyard ABŞ-dır.
dolları məbləğində müəyyən olunmuşdur ki, onun 1,4 milyardı İsveçrə, Rusiya və Türkiyə tərəfindən yatırılmış birbaşa xarici investisiya fonunda həyata keçirilmişdir. Slaydımızdan da göründüyü kimi, neft sektorundan qeyri-neft sektoruna qoyulan investisiyaların payında həmişə neft sektoru öndə gedib, qeyri-neft sektoruna qoyulan birbaşa xarici investisiyaların da müəyyən azalmalar müşahidə olunmuşdur. Lakin 2015-ci ildən sonra 2016-cı ildə qeyri-neft sektoruna qoyulan investisiyanın payı 98,3% artmış. 2017-ci ildə isə yenidən 52,4% azalmışdır. Ümumiyyətlə, Azərbaycanın qarşısına qoyduğu əsas məqsədlərdən biri dedik ki, qeyri-neft sektoruna yönəldilən investisiyanın payını artırmaqdan ibarətdir. Bunun üçün Azərbaycan müəyyən investisiya siyasəti həyata keçirir, müəyyən investisiya təşviqi sənədləri hazırlayır, məsələn, xaricdə ticarət evlərinin açılması, xüsusi iqtisadi zonaların yaradılması, daha sonra sənaye parklarının açılması, kənd təsərrüfatı məhsullarının bəzilərinin subsidiyalaşdırılması, qeyri-neft sektorunun himayə altına alınması, yəni bütün bunlar xarici investorların ölkəyə cəlb olunması üçün ən başlıca səbəblərdən biridir. Əgər slaydımıza nəzər salsaq, görərik ki, ölkə iqtisadiyyatına yönəldilən investisiya 2018-ci ildə bütün mənbələr hesabına təxminən 26 milyard manat məbləğində investisiya yönəldilmişdirsə, onun 16 milyardı xarici investisiyalar, 6 milyardı, üzr istəyirəm, 14 milyardı xarici investisiyalar, 12 milyardı isə daxili milyard manatı isə daxili investisiyalar hesabına həyata keçirilmişdir. Daha sonra bütün mənbələr hesabına iqtisadiyyatda əsas kapitala 17 milyard manat məbləğində vəsait yönəldilmişdir ki, bu da 2018-ci ilə nisbətən 2,3% azdır. Azalmanın ən başlıca səbəblərindən biri kimi qeyri-neft sektoruna qoyulan yatırımların az olması, neft-qaz sektoruna qoyulan yatırımların az olması ilə əlaqədardır. Qoyulan investisiyanın kapitalın 11 milyard manatı, yəni 66,3% məhsul istehsalı sahələrinə, 4 milyard manatı 25,8% xidmət sahələrinə, 1 milyard manatı, yəni 8% yaşayış evlərinin tikintisinin payına düşmüşdür. Ümumi sərmayənin 48,3% dövlət, 51,7% isə qeyri-dövlət sektorunun sərmayədarları tərəfindən qoyulmuşdur. Əsas kapitala yönəldilmiş vəsaitlərin 65,4% tikinti qurulaşdırma işlərinə sərf olunmuşdur. Daxili mənbələrdən əsas kapitala yönəldilmiş vəsaitlərin dəyəri ümumi sərmayənin 69,8%-ni təşkil etmişdir. 2019-cu ildə iqtisadiyyatda əsas kapitala qoyulmuş cəmi investisiyaların 68,1% qeyri-neft sektoruna yönəldilmişdir. Daha sonra 2019-cu ilin 30 noyabr tarixinə iqtisadiyyatda maliyyə kredit təşkilatlarından təqdim etdikləri kreditlərin həcmi 2018-ci ilin müvafiq dövrünə nisbətən 20,3% artaraq 15 milyard manat məbləğində müəyyənləşmişdir. 2019-cu ilin 30 noyabr tarixində milli valyutada verilən kreditlərin həcmi 2018-ci ilin müvafiq dövrü ilə müqayisədə 24,2, xarici valyutada verilən kreditlərin həcmi isə 13,8% artmışdır. Daha sonra yekunda slaydımıza nəzər salsaq görərik ki, Azərbaycana idxal olunan investisiya idxal edən ölkələr içərisində ilk beşlikdə Birləşmiş Krallıqlar, Türkiyə, Norveç, İran İslam Respublikası dayanır. Daha sonra Azərbaycanın ixrac elədiyi ilk birbaşa xarici investisiya
investisiyana ixrac elədiyi ilk beşlik içərisində isə Türkiyədir, Gürcüstandır, Birləşmiş Krallıqlardır, Rusiyadır. Yəni bunlar ilk beşlikdə dayanıblar ixrac elədiyi ölkələr içərisində. Bugünkü dərsimiz bu qədər. Mən hər birinizə izlədiyinizə görə dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm. Sağ olun.